Ermənistan silahlı qüvvələrin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfəklərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 35 dəfə pozub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ermənistan Respublikasının Bez rayonunun Ağepar, Çinari və Ağedzor kəndlərində yerləşən mövqeylərdən Tovuz rayon, Əlibəyli, Ağdam, Koxanəbi və Mumcuqlu kəndlərində, Çəmbərək rayon ərazisindəki açsız yüksəkliklərdə yerləşən mövqeylərdən Gədəbəy rayon Zamanlı kəndində və açsız yüksəkliklərdə yerləşən mövqeylərimiz atəşə tutulub. Tərtər rayonu işğal altında olan Çiləbürt, Ağdam rayon, Yusifcanlı, Mərzili, Füzuli rayon, Qaraxanbəyli, Horadiz kəndləri yaxınlığında həmçinin Tərtər və Xocavənd rayonları ərazisindəki açsız yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub.